Prezident İlham Əliyevlə Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğan arasında imzalanan Şuşa bəyannaməsi mühüm əhəmiyyət kəsb edən sənəd kimi tarixə düşdü. Sənəddə məhz qədim türk torpağı olan Zəngəzur dəhlizinin adının hallanmasısa tarixi gerçəkliyi və hədəfləri göstərən mühüm amillər sırasındadır. Bəyannamədə xüsusilə vurğulanan Türkiyəli Azərbaycanı və ölkəmizin qərbdəki bölgələri ilə Naxçıvan Muxtar Respublikasını birləşdirən Zəngəzur dəhlizinin açılması, eləcə də bunun davamı olaraq Naxçıvan-Qars dəmir yolunun inşası iki ölkə arasında nəqliyyat kommunikasiya əlaqələrinin intensivləşməsinə təkan verəcək. Düşünürəm, Azərbaycan, Gürcüstan, Türkiyə iqtisadi əlaqələri ilə yanaşı bu Qars xətti üzrə. Eyni zamanda Azərbaycan Naxçıvan Türkiyə ilə Zəngəzur dəhlizi vasitəsilə iqtisadi əlaqələrin yaradılması əlbəttə ki, Azərbaycanın baş nəqliyyat dəhlizlərinin inkişafı strategiyası çərçivəsində çox vacib bir, önəmli bir addım olacaqdır. Eyni zamanda bu Azərbaycan-Türkiyə iqtisadi əlaqələrinin dərinləşməsində yeni imkanlar yaradacaq. Digər tərəfdən müttəfiqlik haqqında imzalanan sənəddə sözü gedən məsələnin əks olunması xüsusi məna daşıyır. İlk növbədə ona görə ki, daha bir kommunikasiya xətti Türk dünyası coğrafiyasında, o cümlədən Asiya ilə Avropa arasında əlaqələrin daha sürətli və asanlaşmasına şərait yaradacaq. İntellektual nəqliyyat sistemləri texnologiyalarını istifadə etməklə beynəlxalq nəqliyyat dəhlizlərinin Azərbaycan-Türkiyə hissələrində tranzit nəqliyyat potensialının inkişaf etdirilməsi də sənəddə öz əksini tapıb. Azərbaycanla Türkiyənin Zəngəzur dəhlizi vasitəsilə birləşməsi Vətən müharibəsindən sonra yaranan yeni geosiyasi vəziyyətin nəticəsidir desək, heç də yanılmarıq. Şuşa bəyannaməsində Zəngəzur dəhlizinin əks olunması bir daha bölgədə yaranmış yeni geosiyasi mənzərəni təsdiq edir. Təbiidir ki, Zəngəzur dəhlizinin açılması Azərbaycan, Naxçıvan, Türkiyə istiqamətində iqtisadi əlaqələrin inkişafına təkan verməsi ilə yanaşı, eyni zamanda bölgə ölkələri üçün də böyük əhəmiyyət daşıyır. Bura Azərbaycanla yanaşı, Rusiya, Ermənistan iqtisadi əlaqələri, İran-Ermənistan iqtisadi əlaqələri kimi istifadə edilmə imkanları yaranacaqdır. Bu mənada Zəngəzur dəhlizinin açılması bölgədə geosiyasi vəziyyətin tamamilə dəyişəcəyinə işarədir. Başqa sözlə, beynəlxalq əhəmiyyət kəsb edən dəhlizin fəaliyyəti başlaması həm də regionun sülh qarantına çevriləcək.